Ümumi Qafqaz evi və Dağlıq Qarabağın Azərbaycanlı icması Azərbaycan və Ermənistan silahlı qüvvələri arasında atəşkəsin 25 illiyi ilə bağlı BMT-nin baş katibi Antonio Guterres-ə ünvanladıqları müraciəti BMT-nin ölkəmizdəki nümayəndəliyinə təqdim ediblər. Müraciətdə ötən 25 il ərzində regionda sülhün bərqərar olmadığı və hələ də insanların həyatının təhlükə altında olduğu bildirilib. BMT-nin baş katibindən bu məsələni gündəmdə saxlamağı xahiş olunub. Bu günləri bu müraciəti biz BMT-nin Bakıdakı təmsilçiliyinə təqdim etdik. Müraciət ünvanlanıb BMT-nin rəhbəri Antonio Guterres cənablarına və bizə əmin etdilər ki, tez bir zamanda müraciət ünvana çatdırılacaq və yaxın günlərdə əlavə olaraq görüş də keçiriləcək bizlərlə. Bu məsələnin üzərinə biz maksimum olaraq çalışacaq gedək ki, konkret BMT rəhbərliyindən cavab alaq ki, sülh danışıqlarının davamiyyəti var, yoxsa bu danışıq məsuliyyəti kimin üzərində qalacaq?